Gördüm ki burada hamı ev tikir. Çili var idi orada. Mən ora heç nə tikməmişdim. Elə fikirləşdim ki, bu mənim üçün daha gözəl olar. Çünki oğlumdan qalan yadigarları var idi. O balamın iyini ondan alırdım. Dedim gətirər qoyaram bura. Yəni onu mən ev yox, bağ kimi salaram. Yəni gətirib bunları qoyaram, quşları qoyaram bura, dənin ataram. Bir neçə gündür sosial şəbəkələrin gündəm mövzusuna çevrilən şəhid anasının evinin icra hakimiyyəti tərəfindən uçurulması videoları yer alır. Kanal 13 olaraq məsələ ilə bağlı söz gedən əraziyə yollanıb, mövzunu araşdırmaq qərarına gəldik. Araşdırma zamanı məlum oldu ki, söz gedən ərazinin şəhid anamıza bağışlayan şəxsin özünün belə rəsmi icazəsi olmayıb tikintiyə və həmin ərazilərin isə kənd təsərrüfatlı təyinatlı torpaqlar olduğu məlum oldu. Təfərrüatlar video süjetdə. Mən şəhid Süphan Abdurrahmanlının anasıyam. Deməli Mehriban xanım, bax bu həmin o yarı tikili var orada, düzdürmü? Bəli. Həmin tikili sizə kim tərəfindən verilmişdir? Həmin tikili, qoy mən sənə başından danışım. Bizə prezident tərəfindən ev verilib. Bir 8-9 aydır bu ev mənə verilib. Sağ olsun prezidentimiz dediyi kimi də şəhid ailələrinin qayğısına qalır. Evlə təmin edib şəhid ailələrini. Gördüyünüz kimi bu evdə o boyda dərdli olan ana ürək sıxılır. 5-ci mərtəbədir. Və bir gün gördüm ki, burada hamı ev tikir. Hamı ev 3 mərtəbə villalar var burada. Nə bilim torpaq sahələri var. Elə düşdüm gəzə-gəzə həyətə, getdim bir dənə evlərin arxasında yer var idi. Gördüm orada bir dənə yer var. Baxdım ona bir orada kişi ağsaqqal kişi var idi. Dedim ona ki, bura satılır. Hə, dedi ki, ana, hə, dedim, istəyərdim bu torpağı almaq. Hə, dedi ki, ana, olar, niyə olmaz ki? Elə oldu ki, barnitsaya düşdüm. Düşdüm barnitsaya. Getdim barnitsaya, biraz səhətimlə əlaqədar düşdüm barnitsaya. Dağ boyda oğul itirən ana necə olmalıdır? Getdim, düşdüm barnitsaya. Elə barnitsada olanda mənə zəh gəldi. Mən də daş alıb tökmüşdüm ora. Dedim ki, tökün, bəlkəm o ev tiksinlər mənim üçün, başım qarışsın. Sonra elə oldu ki, mənə zəng gəldi. Mənə zəng gəldi ki, bəs kimdir? Dedim ki, kimdir bu? Dedilər ki, burada bir torpaq var, burada tikmək istəyirlər. Bu yer sizindir. Dedim, harada? Dedi, filan yerdir. Dedim, bəli, o mənim yerimdir. Dedi, tikilik olmaz. Burada qanunsuzdur ev, tikmək olmaz. Dedim, canı sağ olsun, olmaz, olmaz. Hal-hazırda, dedim, mən barnitsadayam, gələ bilmirəm. Yəni, deyirsiniz, tikmək olmaz, tikmək olmaz. Çünki biz ömür billah, qanunlara qulluq eləmişik. Bir aya qədər balnitsada malcı olundum. Reabilitasiya mərkəzi var Buzovnada, sanatoriyada. Elə orada biraz malcı olunandan sonra bax, gəlirəm, uzanıram, ürəyim partlayır evdə. Ayam, mən neyiniyim, nə işlə məşğul olum? Elə düşdü, gördüm ki, elə evin qabağında bir dənə qəşək qırmızı hərflərlə yazılıb ki, satılır. Düşdüm aşağı, həmin o nömrəyə zəng elədim. Dedim ki, bir cavan oğlan götürdü. Dedim, oğlum, burada yazılıb ki, ev satılır. Zabora alınmış idi, zabora alınmış idi və həmin o torpağın içində balaca bir yer var idi. Böyük, elə bir ki, dam kimi belə yer düzəlmişdi də. Yəni, bir otaq kimi onun içərisində yer var idi. Bir də həyət idi. Elə fikirləşdim ki, bu mənim üçün daha gözəl olar. Çünki oğlumdan qalan yadigarları var idi. O balamın iyini ondan alırdım. Dedim, gətirər qoyaram bura. Yəni, onu mən ev yox, bağ kimi salaram. Yəni, gətirib bunları qoyaram, quşları qoyaram bura. Dənin ataram, 2 dənə ağac əkərəm, göyərtə əkərəm. Analarla gəlib bir samavar çayı qoyub, çay içərik. Mənim yatmağa şükürlər olsun, evim var. Gördüyünüz kimi bu evdir. Yəni, bunu mənə də oğlan bildi ki, mənim vidimdən, əynimdən, başımdan, oğlumun şəklindən. Bu oğul dedi ki, şəhid anasısan. Dedim, hə oğlum. Dedi, ana, burada biz torpaq alırıq, satırıq, tikirik, satırıq. Elə bir ki, bir torpaq al. Bəli, bu ərazilər, bu ərazilər. Elə bir torpaq mən almamışam, tikim. Bəli, maklerdir. Almamışam, tikməmişam. O sosial şəbəkələrdə onun səsi də var. Bu oğul deyir ki, mən anadan bir qəpik pul almamışam. Bu torpağı anaya bəxşiş eləmişəm. Həmin o insanın da 5 dənə balası var. Bu oğul bizim uğurumuzda gedib ki, mən 5 dənə balama indi oturub burada çörək qazanıb çörək yedizdirirəm. Yəni, bu da kəsib insandır, varlı insan deyil. Bu oğul gəldi, dedi ki, ana, 2 sot torpaqdır burada, bunu da mən sənə pay verirəm. Yəni, oranın sənəti vardır mı? Burada heç bir sənət yoxdur. İyun ayında, iyun ayıdır, bilməm hansı aydasa, möhtərəm prezidentimiz biri-biri qərarı vardı ki, qanunsuz evlər sənətləşdirəcək.
Mən də onu gözləyirdim. Yəni mən də ora gətirdim taxta tökdüm, mən də ora gətirdim pəncərə qoydum. Mən də ora gətirdim biraz daşından, qumundan, simentindən tökdüm ki, biraz buranı düzəldim, istidir də gün vurmasın təpəmizə. Analarla oturub ora bir stol qoyub, stol qoyanda gün başımıza dəyməsin. Biraz düzəldək ki, orada oturaq. Yanıma analar gəlir, gedir. Onlar birinci gün gəldilər. Bələdiyyənin bilmirəm nümayəndəsi idi. Gəldi, dedi ki, ana saxla, dedim baş üstə saxla. Daş biraz qaldırmışdım, dedi saxla, saxla. Dedim canın sağ olsun, saxla deyirsən saxla. Mən qanuna tabiyəm, saxla. Amma səhərsi günü necə gəldilər onlar? Səhərsi günü böyük bir traktor gətirdilər. Polislər töküldü bura. Bələdiyyənin nümayəndələri töküldü bura. İcranın nümayəndələri töküldü bura. Hamı gəldi bura. Gəldilər bura ki, biz sökürük. Bəs bildirirlər ki, güya dəfələrlə sizə xəbərdarlıq eləyirlər. Yalan söhbətdir. Yalan söhbətdir. Heç bir xəbərdarlıq olmayıb. Heç bir xəbərdarlıq olmayıb. Deyirlər, oradakı mən icrada 5 dəfə olmuşam, neçə dəfə olmuşam. Yalan söhbətdir. Bir dəfə icra nümayəndəsi, icrada olmuşam, onu da zulümlə. Bu məsələ ilə bağlı məhkəməyə müraciət etməyi düşünürsünüz? Bəli. Bəli, çünki onlar şəhid anasının şərəf və layiqətinə toxunublar. Mən onları bağışlaya bilmərəm. Orada quşlara baxmaq. Bəli, mən ora bax salmaq istəyirəm. Mənim ev ehtiyacım yoxdur. Görmə aparmayacağam. Sultan Süleymana qalmayan dünya heç kimə də qalmayacaq. Evdə də kırışan var da başım dammır ki. Evdə də şükür Allah prezident ev verib də. Bax budur da, bu vəziyyət budur. Deməli şəhid ailəsinə deyirsən ki, toxunulmazdı şəhid ailəsi. Yəni şəhid ailəsi də öz qanununu bilir. Deməli bu adi təxribat elədi. Şəhid anasının evini uçutmaqla təxribat elədi. Onların açıqlamasında bildirilir ki, güya ki, həmin oranın dəfələrlə müraciət olunub tikintisinə, həmin şəxsə icazə verməyiblər. O ola bilər ki, məndən qabaq olub. O ola bilər ki, məndən qabaq olub. Mən onu bilməmişəm. Mən bilsəydim ki, bu torpaq belədir, mən heç o torpağa yiyə durmazdım. Mən ağlamazdım, mən heç kimin qabağında əyilib ağlayan bir ana deyiləm. Mən oğlumun o göğərçinlərini öldürdüklərinə görə ağladım. Onlar imkan vermədi ki, göğərçinlərin ağzını açım. Heç olmasa uçurdum onları göyə ki, balamın iyini mən onlardan alıram. Mən bir dənə o göğərçinə görə ağladım, mən başqa şeyə görə ağlamam. Mənə heç yerdən istəmirəm, mənə başqa yer versinə. Neynəsə qardaş, mən istəmirəm oğlum. Mən haranı uçurtmusam, mən oğlumun qan pulu ilə almışdım. O 250 manatla qəpik-qəpik yığıb o daşı qumu almışdım. O taxtaları almışdım. Necə uçurtmusan zəhmət çək, gətir, dik qoy yerinə. Başqa ərazi mənə lazım deyil. Niyə? Mən kimdən əskiyəm ki? Sən onu aparıb hansısa bir obyekt eləyib, başqa od qiymətinə, baha qiymətə satacaqsan, amma şəhid anasını onu layiq bilmirsən. Məhkəməyə müraciət eləyəcəm, birinci günü gözləyirəm, sabahı gözləyirəm. İnşallah Allahın köməyinə şəhid anasının şərəf və layiqətinə toxunublar. Şəhid anasını şərliyiblər. Bunlar cəzasını almalıdır. Ərazidə bir sıra tikillərin olduğunun şahidi olsaq da, həmin tikillərin də yarımçıq olduğunu gördük. Şəhər icra hakimiyyətindən isə şifahi şəkildə bildirildi ki, o ərazilər kənd təsərrüfatlı təyinatlı torpaqlardır və heç bir yerin də rəsmi sənədi yoxdur. Əlavə olaraq isə şəhid anasının başqa yerdə sənədləri olan torpaq sahəsi olacağı təqdirdə Sabunçu rayon icra hakimiyyəti tərəfindən şəhid anasına tikintiyə dəstək olunacağı bildirilib.